Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu 8 noyabr zəfər gününün ölkəmizdə böyük təntənə ilə qeyd olunduğunu bildirib. Bugün hər bir azərbaycanlının keçirdiyi hisləri təsvir etməyin çətin olduğunu vurğulayan diplomat, qələbə üçün canını qurban verən şəhidlərimizin xatirəsinin əbədi olaraq ürəyimizə həkk olunduğunu söyləyib. Şuşada əskərlərin önündə cənab prezident bir daha sözünü dedi. Və mən bir Qarabağlı olaraq buna çox sevinirdim. İşğaldan azad edilmiş torpaqlarda aparılan bərpa işlərindən danışan Azərbaycan səfiri daimi dəstəyə görə tədbirdə iştirak edən Türkiyə, İsrail və Pakistan səfirlərinə xüsusi təşəkkürünü bildirdi. Üç qardaş ölkənin səfirləri isə Azərbaycan xalqını zəfər günü münasibəti ilə təbrik edərək bu qələbəni ölkələri üçün də vacib hadisə adlandırdılar. Geçtiğimiz yıl bu dönemde büyük bir zaferle Azerbaycan halkı, Azerbaycan ordusu Cumhurbaşkanı İlham Aliyev'in önderliğinde Karabağ'ı yeniden ana vatanına dahil etti. Karabağ'ın katılması elbette ana vatanına yeniden katılması, işgalin son bulması Türk halkı için de özel önem veriyor. Yahudi ve Azerbaycan halkları kardeş halklardır. Yahudiler Azerbaycan'da yüzyıllardır ki yaşayır. Bu iki halk her zaman birlikte olur. Biz bu ənənəni devam etdiririk. Azerbaycanlılar hərbi gücə əl atmadan Qarabağ məsələsinin həllini çoxdan və səbirlə gözləyirdi. Lakin Azerbaycan silah tətbiq etməyə məcbur oldu. Biz şadıq ki, münaqişə başa çatıb. Rusiyanın Azərbaycan əsilli tanınmış ictimaiyyət nümayəndələri də Qarabağ zəfərinin il dönümünü bayram kimi qeyd edirlər. Bugün inanılmaz gün və möhtəşəm tarixdir. Bu tarix hər zaman bizim qəlbimizdə qalacaq. Ona görə ki, bir il bundan öncə baş verənləri biz hamımız uzun 10 illiklər arzulamışıq. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya Bürosu, Moskva.